Salam izleyiciler, beni Instagram hesabımdan da izleyebilirsiniz. İndi isə keçək səhifə 17-də olan tapşırıqlara. Tapşırıq A'da deyir, aşağıdakı təlimata uyğun olaraq ailə ağacınızı hazırlayın. Əlbəttə ki, bu artıq sizin müstəqil edəcəyiniz bir tapşırıqdır. Təlimatda bizə nələr deyilir? Lazım olan əşyalar. Yəni, biz ailə ağacını düzəltmək üçün hansı əşyalardan istifadə edəcəyik? Kiçik budaq, rəngli kağızlar, ip, qab, plastik. Baxın, artıq burada balaca oğlan hazırladığı ailə ağacını görürsünüz. İndi isə hazırlanma qaydasını izah edəcəm. Kiçik budağı, baxın, bu kiçik budağı plastilinin köməyi ilə bu qutuya yerləşdiriblər. İstədiyiniz formada kiçik kağızlar kəsə bilərsiniz. İstəyirsiniz yarpaq formasında, istəyirsiniz dairə formasında, düz bucaqlı və yaxud da üç bucaq, fərqi yoxdur. İstədiyiniz formada kiçik kağızlar kəsirsiniz və həmin kağızların, rəngarəng kağızların üzərinə öz doğmanızın adını yazırsınız. Deyək ki, məsəl üçün, bir tərəfinə yazırsınız əmim, digər tərəfində isə əminizin adını yazırsınız. Bir tərəfinə yazırsınız, məsəl üçün, görürsünüz, Gülnaz, bura yazıblar, uşaq öz, hər halda xalasıdır. Xalası, adı Gülnazdır. Həmin vərəqin digər üzrünə nə yazıb? Xala. Və yaxud da ki, nənə yazarkən, biz nənəmizin digər tərəfdə də adını yazırıq kağızın. Həmçinin daha sonra hazır kağızlara ip keçirin. Baxın, uşaq burada kağızların baş hissəsini bir balaca deşib, kəsib, fərqi yoxdur. Və həmin hissəyə ip bağlayıb. Və həmin ipi budaqlardan asıb olub ailə ağacı. Tapşırıq B-yə baxaq. Sözləri oxuyun, suallara cavab verin. Bibi, baba, xala. Hansı söz tərkibindəki saitlərə görə digərlərindən fərqlənir? Aha, gəlin bir saitləri xatırlayaq. A, I, O, U, E, Ə, İ, Ö, Ü. Əz valideyn, uşaqlara saitləri öyrədəkən, mənim dediyim formada öyrədin A, I, O, U bilsinlər ki, yəni bu qalınlar birinci səslənir və qruplaşdıranda və yaxud da növləri ayrında çətini çəkməsinlər. E, ə, i, ö, ö. Bizə deyir ki, baxın, burada üç dənə qohumluq bildirən söz verilir. Bu sözlərdən birində saitlər digərlərindən fərqlənir. Hansında? Bibi sözündə. Çünki bibi sözündə saitlər i, baba və xala sözlərində saitlərimiz a, a-dır. Deməli, bibi də saitlər fərqlənir. Tərkibindəki samitlərə görə digərlərindən fərqlidir. Aha, əgər saitlərə görə fərqləndiririksə, biz i-ni fərqləndirdik ki, digərlərində xala və babada a saiti verilib, bibi də isə i saiti verilib. İndi bizə deyir ki, bu üç sözdən hansında samitlərə görə fərq var? Aha, mən görürəm ki, bibi də b, b, babada b, b. Deməli, bibi və babada samitlər b-dır, amma xala sözündə isə x və l-dır. Deməli, bibi və baba sözündə samitlər eynidir, xala sözündə isə fərqlidir. Tapşırıq C-yə baxaq. Saitləri tələffüz edin. Hansı səslər qalın, hansılar incə səslənir? Ümumiyyətlə, biz sözləri deyərkən bəzən, bəzilərinin incə, bəzilərində qalın səsləndiyini görürük. Gəlin, bir söz deyək, məsələn, mən deyirəm kəpənək.
Kəpənək deyəndə görün necə incə səslənir. Kəpənək. Ələr çox incə çıxır. Və yaxud deyəm ki, odun. Odun. Odun sözü görünəcə qaba çıxır. Qalın çıxır. O və u. Və yaxud da deyirəm, bulud. Bulud sözü görünəcə qalın çıxır. U, u. Və yaxud deyirəm ki, kələm. Kələm sözü ə, ə incə çıxır. Və yaxud deyirəm ki, iynə. İynə deyəndə görürsün, i və ə iynə sözünü incə eləyir. Deyirəm ki, deməli, bir dənə qalın aydın nümunə çəkək. Oyuncaq. Oyuncaq. Görürsün, o, u, a. Necə qalın səslənir. Oyuncaq. Nə deyirdi? Saitləri tələffüz edin. Səs, hansı səslər qalın, hansılar incə səslənir. Ə. Ə. İncə. A. Qalın. Gəlin bir söz deyək içində ə olan. Deyirəm ki, artıq dedim, kəpənək. Gördünüz? Kəpənək deyəndə ə incə oldu. Baxın, bura İ yazmayayım, qarışdıra bilərsiniz. Ə incədir. İndi ayrı olan, məsələn, alma. Alma. Yüzə A qalın çıxır. Deməli, Ə incə, A qalındır. İndi isə İ. Məsəl üçün, ilbiz. İlbiz. Görsün necə, ağzımız necə incə, sözlər ağzımızdan səslər incə çıxır. İlbiz, İ, İ. İkisi də incə, deməli, İ incə sahibdir. I, məsəl üçün, qapı, qapı. Görsün necə qalın səslənir, qapı. Bir var ilbiz, bir də var qapı. I və A qalındır. Deməli, İ incə, I isə qalındır. Deyirəm, üzüm, üzük, ürək. Görsünüz necə də Ü incə səslənir. Amma deyirəm, ulduz, uşaq, oyuncaq, U isə qalın səslənir. Deyirəm, ördək, öndük, öyüd, ölçü. Görsün uşaqlar necə də Ö incə səslənir. Amma indi O-ya baxaq. Odun, oyuncaq, oraq. Deməli, O isə qalın səslənir. İndi isə gəlin saitləri növlərinə görə ayıraq. Biz bilirik ki, Azərbaycan dilində 9 sait səs var. Hansılardır? Təkrarlayaq. A, U, O, U, İn, E, Ə, İ, Ö, Ü. Deməli, uşaqlar, bu 9 dənə saitimizdən, baxın, 4 dənəsi qalındır, 5 dənəsi isə incədir. Qalınlar hansı oldu? A, I, O, U. İncələr isə E, Ə, İ, Ö, Ü. Bunları əzbərləyirsiniz. Tapşırıqçıya baxaq. Deyir ki, sözləri köçürün. Qalın saitlərin altından xətt çəkin. Aha, biz burada əvvəlcə yenə də tapşırığın nömrəsini yazacağıq. Əvvəlcə ayın tarixini, tapşırığın nömrəsini. Əgər müəllim bunu evə veribsə, amma böyük ehtimalla müəllim bunu uşaqlara sinifdə birlikdə işləyəcək. Sözləri köçürün. Köçürürük bu sözləri. Əlbəttə ki, birinci sözümüz hər zaman böyük hərflə başlayacaq. Və qalın saitlərin altından xətt çəkəcək. Qalın saitlər hansıydı? A, I, O, U. A, I, O, U. A, I, O, U. Siz də uşaqlar bu şəkildə təkrarlayın. Deməli, nanə sözündə qalın sait hansıdır? A. Baba sözündə qalın sait hansıdır? A. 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 Siz bu şəkildə qalın saitlərin altına xət çəkəcəksiniz. Görsünüz, mən ənin altına xət çəkmədim. Niyə? Çünki ə incə saitdir. Aha, köçürəcəksiniz, qalın saitlərin altından xətt çəkəcəksiniz. Bu öz yerində. İndi digər tapşırığa baxaq. Qalın saitləri incə saitlərlə əvəz edib yeni sözlər düzəldi. Qalın saitləri, baxın, elə düşünək ki, bu nanə sözündəki qalın sait A-dır və mən bu A saitini incə saitlə əvəz edəcəm. Yəni, A saitinin, A qalın saitinin yerinə incə sait qoyub yeni söz düzəldəcəm. Aha,
Nanənin yerinə, nanədə anın yerinə mən nə, hansı incə saiti qoya bilərəm? Gəlin baxaq. Elə anın yerinə ə incə saitini qoysam olacaq nənə. Gördünüz? Qalın A saitini ə saiti ilə əvəz elədim. İncə saiti söz düzəltdim. Virgül qoyacaq. Uşaqlar, əvvəlcə köçürürük, qalınların altına xətt çəkirik. Daha sonra isə yeni sətirdən eyni qayda ilə bax mənim kimi dəyişirik. Babanın əvəzinə, A-ların əvəzinə hansı saiti qoya bilərik? Hansı incə saiti ki, incə saitli söz alınsın? Bəli, mən eşidirəm ki, siz deyirsiniz ki, A-nın yerinə i qoysaq olacaq bibi. İ incə saitdirmi? Bəli, incə saitdir. Yeni söz alınabildimi? Bəli, alındı bibi. Qalın A saitini i saitlə əvəz etdik. Siz də qalın saitləri digər sözləri tapacaqsınız, onu incə saitlə əvəz edib yazacaqsınız. Diqqətinizə görə təşəkkür edirəm.